Salam hörmətli müəllimlər. Ödənişsiz riyaziyyat qrupuna göndərdiyim PDF-onun izahlarına baxırıq. Bu günlər dekabrın 7-si yeni qrupumuzda iki dərsimizə qoşulmaq istəyən müəllimlər əlaqə saxlaya bilərlər. WhatsApp nömrəsi vasitəsilə 050777 5866. İndi isə başlayırıq suallarımızın izahına. Sual nömrə 1. Deməli, məlumlar deyir sinus B alfa. Sin, deməli, buradan ağayırıq. 5 vur, müəllimlər. Alfa-nı yerinə gətirib bax bu veriləni yazıram. P böl 30. İxtisar gedir 6. Sinus 30 dərəcə, yəni 1/2 -də eləyir. Yəni mən bu ifadəni bir dəfə -də 1/2-ə bərabər elədim. Burdan da məlum olur ki, B neçədir? 2 tam 1/2, yəni 2.5 B-ni tapdıq. Sonra sinus 5 vur alfa-nı yerinə bir dəfə pi/10 yazırıq. İxtisar gedir, eləyir sinus 90 dərəcə o deyilir 1. Yəni B - 2-ni bir dəfə də 1-ə bərabər eləyirik, B eləyir 3. Deməli B-nin 3 və 2.5 qiymətləri, yəni C-b. Birdə cavab C-b-nə. qrupta da qeyd edirəm. 2 nömrəli sual. 2 də nədir? Bunu tangens 20 dərəcə, üstə gələk 40 dərəcə yazıram. Baxan kimi görməlisiniz. Şəh açılışı. Açılışı deməli tangens 20 tangens 40 böl 1 - tangens 20 tangens 40 dərəcə. Buradan müəllimlər, bu ifadənin tapası olsaq, onun altına 1 yazıb çarpaz vururam. Olur tangens 20 tangens 40 bərabərdir. Bu nə eləyir? Tangens 60 dərəcə vur 1 - tangens 20 tangens 40 dərəcə. Deməli müəllimlər, gətiririk bax bunu yerinə. Bax bu ifadəni yazıram. Tangens 60 nədir? kök 3 1 - tangens 20 tangens 40 üstə gələk kök 3 tangens 20 tangens 40 vur başsaq kök 3 çıxaq kök 3 tangens 20 tangens 40 üstə gələk kök 3 tangens 20 tangens 40 dərəcə bunlar islah olunur cavab eləyir kökdə 3 yəni bu bəndə Bu da belə keçiriyik 3 nömrəli sual. 3-də görək nə deyir. Deyir alfa + beta pi bölür 4. Bunu tangens istəsək hər tərəfini və açısı olsaq tangens alfa + tangens beta 1 + tangens alfa tangens beta bərabərdir p/4, yəni 45 dərəcəyə bərabər edir və çarpaz burası olsaq tanjens alfa plus tanjens beta bərabərdir 1 minus tanjens alfa tanjens beta edir. Nə deməkdir bu? Harda bunu görsən yerinə 1 - tanjens alfa tanjens beta yaz. Və verilən ifadədə, müəllimlər. biri bir dəfə vurub açırıq da mötərizəni 1 + tanjens beta plus tanjens alfa plus tangens alfa tangens beta. Yəni bu lazımdır bizə. Gətirib 1 üstə gələk. Baxın bunu yerinə bunu yazıram. Yazıram 1 - tangens alfa tangens beta üstə gələk hökumətin verdiyi tangens alfa tangens beta. Bunlar da gedir, cavab verir 2, yəni C bəndi. Keçirək dərs nömrəli sual. Deməli müəllimlər deyir ki, px x, x - 2-yə böləndə nə qalır? Qalır qx + 2. Buradan da px-i tapsaq qx vur x - 2 üstə gəl 2 edir. Bu bizi gözləyir. Bu deməkdir ki, müəllimlər, biz yəni P2-də P2-də bunu 0-a bərabərləyisiz. P2-də cavabı 2 tapırıq. Yəni məna budur. Yəni buna əsasən qrafdan yazıram ki, P2-də cavabımız 2-dir. Sonra növbətiyə keçirəm. Deyir müəllimlər, Qx-i böləndə x-1-ə qalx 7 qalır, düzdür mə? Bu nə deməkdir bəs? Yəni Q1-də cavab 7 idi deməkdir. <coughs> Sonra P(x) böləndə deyir, bunu vuruqlar ararsaq, müəllimlər x x 2 1 mənfi mənfi, yəni x - 2 x - 1-ə böləndə burada deyək ki, bir məsələn b(x) qalsın + ax + 5 şəklindədir px tapan da bx vur iki, bir, x - 2 x - 1 + ax + b. Müəllimlər, biz asanlıqla burada p 2-ni, p 1-i taparıq. P 2-nin cavabı var, baxıram, p 1 yoxdur. P 1-i necə taparam? Buranın 1 olması üçün q1 vur -1, x-lərin yerinə 1 yazırıq da görənə varıq. Vsü Q1 eləyir -7. Burada 7 yazsa -7 + 2 o deyir -5. Deməli P1-in cavabı -5-dir. Bəlimlər, bu bu kəsə lazımdır bizə. Və su davam eləyirik. İndi gətirib burada bir dəfə deyirəm, gəlin P2-ni tapaq. P2 x-lərin yerinə 2 yazsaq bunlar gedər, qalar belə 2a + b. Deməli 2a + b p2-yə, p2 də bizdə nədir nə müəllimlər? 2-dir. Sonra deyirəm müəllimlər, gəlin bir dəfə də bunları silək. Yəvirub. Bir dəfə də nəyə tapaqın? P1-i. X-lərin yerinə 1 yazsaq, bunlar gedər, eləyər belə a + b Yəni a+b p1-ə, yəni neçə? -5-ə bərabər. Vəsü. İndi nə edirik? Gətirirəm burada bir sistem yaradıram. Qolur ki a+b 2-dir. a+b isə -5-dir. Və nə olur? Tərəf-tərəfə çıxıram. Bunlar gedir. a eləyir 7 a+b-5 7+b-5 b, b, b dəyildir -12. Vsü. Bizim qalığımız, müəllimlər, bax budur. ax+b-dir. a-nın yerinə 7x, b-nin də yerinə -12. Vsü. Cavabımız 7x-12, yəni d bəndidir. Keçirik 5 nömrəli sual. Görək 5 dənədir. De Deməli, burda nəyin edirik? 2x - 1-i bərabər edirəm x + 2-yə. Burdan 2x = x + 3, burdan da x = x + 3 / 2. Və gətirib burada yerinə yazsaq, müəllimlər olur belə px + 2 = x-lərin yerinə, x-lərin yerinə, baxın bu ifadəni yazıram olur 3 vur x + 3 bölə 2-nin kvadratı + x + 3 bölə 2 + 8. İndi müəllimlər -3-ə e, deməli x + 3-ü bərabər elə 0-a x də -3. Şə bölünməsinin qalan qalığı tap. Gətir burda x-lərin yerinə -3 yazmaq lazımdır. 3 vur -3 + 3 bölə 2-nin kvadrat -3 + 3

36 - 9x >= 0 - 9x >= -36 x <= 4. -dən. Biri deyir 4-dən kiçik bərabərəm, biri deyir 4-dən böyük bərabər. Yəni x-in yerinə 4 yaz deməkdir. Xatırlam misalda 3 * 4 - 12, bunu yazmasan da olar, zaten 0 eləyir. 36 - 9 * 4 x kvadratın yerinə yazıram 4-ün kvadratı - 6 * 4, 4 + 44. 0 0 16 + 44 - 24 Bu deyir, 44-dən 24 20 36, ordan da nə çıxır? 6. Deməli, misalın cavabı 6. Yəni, abanday. Keçirik növbəti sualımıza 7-yə. Kanalı abunə olun, bəyənin, paylaşın. Hər izləyin, izləyici də bir şərh yazsın ki, yəni kanalımız kəşfiyyata düşsün videomuz. A parametrin hansı qiymətində bu bərabərlik doğru olar? Bu qaydamız belədir, məlumlar arc sinus x arc kosinus x = pi/2. Fikir verin x, x, yəni bu ikisi bir-birinə bərabər olmalıdır. Yəni bununla bu bir-birinə bərabərdir. a² bərabər, - 3 = 7 - 3-a. a² + 3a - 10 = 0. Rəhmətli Viet nə demişdi? İndi deməsincə kökləri -5 ilə 2-dir. Vuranda -10, toplayanda 2. Gətirək burda yerinə yazaq. Mən, e, deməli 2-ni bura yazsam 7 - 3 dəfə 2-nin 6 bir eləyir ikisini bura yazsam 2 * 4 4-dən 3 çıxdım 1 eləyir. Yəni 2 ö deyir. Beləfələ -5-i yoxlayaq. İkisində deyini cavab almalıdı da. Bura yazdım 7 - 3 * -5. Belə 7 + 18, yəni 25. Düzdürmü? Bura yoxlayanda müəllimlər -5^2 25 - 3 = 22. Birində 25 eləyir, birində 22 eləyir. Bura -5 yazılıb, va vuranda müsbət 15. Gördüzmü, düz vurmadım deyən bir yerə görə. 7 - 3 vur anın yerinə -5 yazıram. 3 dəfə 5 = 15, elədi 22. Bir dəfə də gətirib burda -5 yazıram. -5-in kvadrat - 3 25 - 3 o deməkdir 22. Şurada ödürdü. Hansı qiymətində bu bərabərlik doğru olar? Deməli müəllimlər, burada narıq. Məsələn 1-ni 22 tapdım. 1-ni tapdım, nə isə 1. 1 zaten ödürdə bunağıdır. Tutalım ki biz aldık ki ark sinus 22, düzdümü? Bərabər elədim malif. Sinus alfa da nə edir? 22. Düzdümü? Sinusun da qiymətləri 1 -1 aralığında olduğuna görə bu ödəmir və düzdür. Ona görə elə sizə nəyə götürsən 2-ni, yəni suban nə va bi södəmiş. Belə getdi. Keçirik növbəti, yəni soruncu. Sələk burada. Səmişat çələməsin. 8 Bütün ədəd oxunda təyin olunmuş əsas dövrə uyğun olaraq A və B olan tək funksiyadır təq funksiyadır. Yaxşı. Burdan ağayırıq. Buna atırı olur 3f - 2. Bu da gedir, olur j - 3. Burada olur j + 3. Burada da olur 2f. Bunu da açaq 2. <coughs> Soru müəllimlər deyir ki, e, f(x) j(x) bütün ədəd oxunda təyin olunmuş və əsas təyuğun ola A və B olan tək, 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 tək. Yəni çıxır, çıxır. mənfi lər çıxır sonra -3f2 - j3 j3 - 2f2. Vəsü. Qətirə yerinə qoyaq. f2-nin cavabı nədir? 12. -3 12-yə vurduqda -36. j3-ün cavabı 4. çıxıb 4. G3 cavabı 4, yəni 4 - F2-nin də zاوی 12, 2 dəfə 12-nin 24. 24. Verir -40/-20 bunlar da gedir, cavab nə eləyir? 2. Yəni, yəni E bəndi. Diqqətinizə görə minnətdaram. Uğurlar. Bu mərisol yoxdur. Ki, yox.